Çəkilsin. Mən prezidentə səslənirəm. Son qoşunlar da bu nə şeylərə. Özünüzü təqdim edərdiniz. Əliyev Zəfərəddin oğlu. Şirvan şəhərində yaşayıram. Mənim problemim həmişə danışmışam, demişəm də. Prezidentə də müraciət eləmişəm, hamıya da müraciət eləmişəm. Mənim problemlərimlə bağlı. Baxan yoxdur. Sədaqət Qəhrəmanı da onun əri mənim alıbla şikayətlərimin qarşısını. Problemimiz nədir? Qısa və ətraflı. Təzyiqlər elirlər mənə. Qalmışam girinc. Nə iş edir? Mənim obyektimi alıblar əlimdən. Çörək seyxidir. Prezidentin fərmanı ilə vaxt tikilib. Neçənci ildə? 2003-cü ildə. Sonra onu alıblar əlimdən. Qaçqınlar, şəhid ailələri, onlar hamısı oradan dolanırdılar. Aldılar, saxtalaşdırdılar sənədləri. İndi də obyekti də alıblar öz əlimdən tikdiyim. Hələ mənə oturublar şey... Pul da kəstiriblər öz adıma. O pulu da davıb borc xərcləmir. Ay, borcun içində batıram. Ödəmişəm. Səcədən MMC borc kəstiriblər. MMC-dən də mən çıxmışam. İndi 3-6-ın ikisi ilə məni ona cəlb elətdirirlər. Ama mən çıxmışam, MMC-də fəaliyyət göstərmir. Nətən cəlb elətdirirsən ki? Yalancı şahid ifadələri var. Şahidlər, yalancılar, hamısı adamın üzünə durur orada. Şahid gəlir məhkəmədə icra məmuru. Gəlir, deyir ki, mən heç sən bilmirəm, şahid kimi gəlir. Hakim ona deyir ki, sən nətə heç sən bilmirəm, üç vərəqli ifadə vermirsən, sən istintaq idarəsidir. İstintaq idarəsinin, ədlən azı istintaq idarəsi var, onların fırıldağıdanmısı. Sonra icra məmurlardır. İcra məmurunun rəisi deyir ki, Sədaqət Qəhrəmanov, başım bir də belə eləsə, mənim mələdir. Onların toruna salın, mənə girinci qoyun. Və belə yüzsüzlüyüdür, öz başınalıdır, belə şey olar. Haqqında danışdığınız xanım kimdir? Ailə, qadın, uşaqları problemləri üzrə komitədə sədrin müavinidir. Girinci qoyublar cəmaatı. Əri də ki, xəstə düşüb küçələrə ancaq girinci qoyub cəmaatı. Onu ona vırır, bunu buna. Məndən ötürü nə qədər adamlar şikayətlər eləyiblər. O cəmaatı qaldırırlar ayağa da. Belə şey olar. Belə yüzsüzlük olar. Problemimizlə bağlı kimə müraciət etmişsiniz? Hədə kimə eləməmişəm. Kimə? Sayın zəhmət olmasa, müraciət etdiyiniz orqanların adına. Prezidentə, Mehriban xanıma, Leylaya, sonra Fuad Ələsgərovadır, nə bilim, Milli Məclisin bütün deputatlarınadır, bütün səfirliklərədir, nə bilim, bütün burada oturan otaqlarda oturanların hamısına da, bütün qurumlara da, bu Basir Ədən Zəfdən başqa hər yerə. Rəsmi müraciət olunub məktubda? Rəsmi, cavab nə gəlirdi? Nə cavab? Eyni, məhkəmə nəmlərlə biz müdaxilə eləmirik. Nə, beləncək. Yalandan eyni şablon sözlər. Hal-hazırda prezident aparatına müraciət etdiniz. Kimdən görüşdünüz? Nə deyildi sizə qədər? Nəfədər müəllim var, kurator. Dedim, o da dedi ki, mən niyə sənə yoxdur orada, özüm bilərsən. Dedim, mən gedirəm onda ölümcül acılıq aksiyası keçirdim. Dedi, özüm bilərsən, ged istəyirsən özü öldür. Yəni, konkret o deyək, ged özünü öldür, amma biz baxdınız. Deyəndə belə çıxdı, yəni ki, mən niyə gördü o işlər. Dedim, siz kuratorsunuz, mən gedirəm. Bax, mən prezidentə də yazdım, qol çəkdim, qoydum ki, mən gedirəm, öylənə kimi acılıq aksiyası keçirdirəcəm. Bəs salam. Bütün işləri siyasiləşdirirlər. Düşüb bu adam düşüb, başım çıxmır, nədən ötürü, milyardı milyonu var, 10-15 mindən ötürü cəmatın evini yıxmaq istəyir. İstəyir ki, cəmat qalsın hökumətə qarşı, dövlətə qarşı. Bu adamın cəmatı qaldırır ayağa. Bu damət var, bu Ceyn əri. Nə bilim, onun qardaşı nağıdır, 70 yaşı var laboratoriya müdürü işləyir, düşüb küçələrə. Cəmatı qaldırırlar prezidentə qarşı, nəm ölkəyə qarşı. Belə şey olmaz axı, yiyəsizliyidir, baxan da yoxdur. Gələk, baxılsın bu işlərə, bir baxılmasa nəsə olur qədər? Onsa düşmür ki, aşağıdan düşmüşsünüz. Çıxış yolunu nədə görürsünüz? Kimə və hara müraciət etməlisiniz? Çıxış yolu. Yəni, son çıxış yolu. Son çıxış yolu burada belədir ki, ölkədə qaçmaq lazımdır, o çıxış yola da zapret qoyurlar, stop qoyurlar. Çıxış yolu var, çıxış yolu etmir. Çıxış yolu yoxdur. Çünki prezidentə səs getmir. Prezidentə səs gedib çatmır. Vəkil də çoxdur xəbəri var. O zaman elə gəl ki, çatmır. Çatmır, elə şey olmaz. Bu Sədaqət Qəhrəmanova at oynadı. Bilirsən nələrdir, xalqı qaldırır prezidentə qarşı. Nə bilim, bilmirəm, bu birinci xanımdır, ən yekə xanımdır. Nə xanımdır ki, bu cəmatı prezidentə qarşı qaldırır. Elə şey olar. Onlar diş görməsinə, cəmatı qaldırmaq istəyirlər, bunlar cəmatın başından basırlar. Belə şey, dövlətçiliyə qarşı çıxırlar bunlar. Ziya, bu vaxta kimi müraciət eləmədiyiniz hansı orqan qalıbdır? Ümumiyyətlə, sayın da bir dənə onları, çünki canlı yayımda da istəyirlər. Müraciət eləmədiyim də bu basen azad qalıb, bu ağac dibləri qalıb. Mən hər yerə müraciət eləmişəm, nə deyirəm, nəyəsə azam ki, Elmira xanıma
müraciət eləmişəm. Adam Sovetin qağlarının hamısına müraciət eləmişəm. Da bunlar Sovetlər qaldır, cəmaat Sovet ideologiyasına yaşayırlar. Cəmaatı kömək eləmək istəmir. Yol dağıtmırlar ki, gəncələr gəlsin prezidentin ətrafında birləşsin, kömək eləsin. Abi Sovetin qağları geçsin ona da, bəsdir da. 80 yaşında gəlib oturub orada, bu yaxtmaqdan başqa nə biləcək ki? Cəmaata nə kömək eləyəcək ki? Məsələ budur, bu, bunun çıxış yolu ölümdür. Gərək özümüzü öldürək, adı imkan verir. Mən də xaişlət deyiləmirəm, mən gəlmişəm bura ki, getdim, qaday, gedirəm. Gedirəm, sonuncu müraciətimi elədim, gedirəm mən özümü öldürməyə, nə bilim, gedim, aclıq səs keçirəcəm, ölənə kimi. Belə ki, olar, şərəfsiz yaşamağa mən rədd eləyirəm. Nədir, kimsən sən gəlin, mənim haqqımı tartalıyırsan ki? Mən şərəfsiz qabağında əyilməmişəm, əylən də diyorum. Mən süpürüm belə yaşayışam.